2001-ci il terrorundan 12 il keçməsinə baxmayaraq, müsəlmanların nümayiş təşkil etməsinin məqsədi vardı. 1 milyon müsəlmanın nümayişi adlandırılan bu etiraz aksiyası hələ 8 ay əvvəl elan olunmuşdu. Bununla belə, nümayişə 1 milyon əvəzinə təqribən 40-50 iştirakçı qatıldı. Çıxış edənlərin bir qismi nifrət və zorakılığa qarşı Amerika ilə bərabər olduğunu dedisə, digərləri Amerikanın vergi ödəyicisinin pulunu günahsız insanların öldürülməsinə xərclədiyini bildirdi. Müslümanların nümayişine etiraz edenlerin olacağı evvelden məlum idi. Rəhbərlik müslümanların nümayişine icazə versə də onlara karşı etiraz etmək için toplaşmak isteyenlerin xahişini rədd etmişdi. Bununla belə hadisə yerində gördüklerimiz bunun əksi oldu. İndi mənim arxamda gələnlər Vaşinqtonda müslümanların yürüyüşünə etiraz edənlərdir. Və bu yürüyüş yapına rəhbərlik tərəfindən icazə verilməsə də gördüyünüz kimi yürüyüşün keçməməsində heç kəs maniyyə törətmir. Müslüman nümayişçilərlə ABŞ-ın müxtəlif ştatlarından gələn bir neçə min motosiklistlə toquşmasına yol verməmək üçün ABŞ-ın park polisi güclənmiş iş rejimində işləyir, nümayişçiləri bir-birindən ayırmağa çalışırdı. Lakin bu o qədər də asan deyildi. Kapitolium-un ətrafında etirazını bildirən müsəlman və xristiyan nümayişçilər bir-birinin üstünə qışqırırdılar. Təəssüf ki, müsəlman nümayişçilərə qarşı nalayiq hərəkət edənlər də oldu. Bəs müsəlmanların nümayişi nəyə görə bu qədər güclü reaksiya səbəb oldu? Bunu yürüyüşdə iştirak etmək üçün Missouri ştatından Vaşinqtona gələn Bakirdən soruşuruq. When you know we found out that the Muslims were going to demonstrate here and we thought that that was a little inappropriate, you know, and many of the bikers from around the United States got together and we wanted to make a show of our patriotism and counterbalance that to some degree. Etirazlar qızışanda ara qarışır, məhsəb itir. Bu nümayişçilərin nifrət obyekti isə müsəlman olduğunu zənn etdikləri ölkə prezidentidir. Barack Hussein Obama is a threat to the world, not just the United States of America, but the entire world and the peace of the entire world. He's doing his best to take the freedoms and rights of every American citizen. And once the United States of America has lost its freedom, the rest of the world will have no freedom because United States of America is the last freedom in the world, the last true freedom. And he needs to be removed from office. Beləliklə, 2001-ci il terror aktlarının daha bir il dönümü arxada qalır. Bu dəfəki il dönümü ABŞ səfirinin öldürüldüyü keçən illə müqayisədə dinç keçsə də, müsəlmanlara qarşı münasibətin hələ də həssas olduğunu üzə çıxardı. Allah'ın izniyle.